bütün dövrlərdə modanın insan həyatına böyük təsir olub. İllər keçdikcə mükəmməlliyə doğru dəyişən moda tarixində makyaj, saç düzümü və aksesuarların da dəyişimi yer alır. Bu dəfə 100 ilin dəbi silsiləsindən olan video çarxda Qazaxıstanlı qadınların bir əsr ərzində dəyişməsi əks olunub. Rolikdə Qazaxıstanlı model Aya Şalker iştirak edib. Mütəxəssislərin köməyi ilə dəyişən model Qazaxıstanlı qadınları mükəmməl şəkildə əks etdirib.